Axşamınız xeyir olsun, əziz Kanal 13 izləyiciləri. Kanal 13 efirində Açıq Söz proqramının növbəti buraxılışını bugün bazar günü sizə təqdim edirik. Əziz izləyicilər, ötən həftə ölkə gündəmi olduqca gərgin anlarla şahid oldu. Əslində, biraz da zəngin oldu ölkə gündəmi. Və bugün həftənin sonu olduğu üçün biz ötən həftəyə bir yekun vurmaq istəyirik. Və bugünkü verilişimizdə tanınmış vətəndaş cəmiyyəti institutlarının fəallarından olan Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynlidir. İlqar bəylə ötən həftəni yekununa bir nəzər salacaq. İlqar bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gördük, Rüfət bəy. Biz də sizi xoş gördük. Gec də olsa bayramımız mübarək olsun. Əslində, bu bayram bir fərqli əhval-ruhiyyədə bizi qarşıladıq. Şəxsən mən ondan artıq şəhid ailəsinə getdim. Baş çəkdim, onların ilk bayramını təbrik elədim. Şimdə mən düşünürəm ki, bu hissləri hamımız yaşamışıq. Amma çox təəssüflər olsun ki, biz hər verilişimizdə istəyirik ki, xoş anlardan, uğurlarımızdan, perspektivlərdən danışaq. Amma problemlər o qədər çox olur ki, məcbur oluruq problemlərdən danışmağa. Bu gündə ötən həftə üzləşdiyimiz məsələlərə, problemlərə və onların həlli yollarına sizinlə bərabər nəzər salacaq və onların həlli yollarını tapmağa çalışacaq. Sizin üçün nə ilə yadda qaldı? Nəzərə alsaq ki, son 3 ay ərzində, artıq mart ayda sona çatır, amma ölkədə bağlaşma ciddi start götürüb, pandemiya yeni bir mərhələyə daxil olduğu artıq çox ciddi canlar alır. Yəni, artıq üçüncü dalğadır. Qarabağda nigarançılıqlarımız var. Ölkədə məmur özbaşınalığı yenə də davam edir. Yenə də bəzi qurumlarda, mən xüsusilə belişimizin əvvəlində də adını çəkmək istəyirəm və bununla bağlı detallı sualım olacaq sizə. Azalın öz vətəndaşlarımızı, fərq etmir, öz müsafirlərinə qarşı tətbiq etdiyi bu soyğunçuluq haqqında danışaq, bunu ictimailəşdirək. Niyə Azərbaycandan İstanbula məsələn olan uçuşlarda qiymət 300 dollar olmalıdır, halbuki Qazaxıstan 2-3 dəfə məsafə artıqdır 100 dollara, Gürcüstan isə 70 dollarıdır. Bak, bu biabırçılığa, bu özbaşınalığa, bu dərəbəyliyə somusun ictimaiyyət olaraq etiraz edək. Onsuz Cahangir Əsgərovun gözünün üstündə qaşım var deyən yox. Eyni zamanda İstanbulda baş verən olayla bağlı o olduqca qan donduran hadisədir. Necə ola bilər? Ölkənin çox strateji bir qurumunun rəhbəri niyə öz qohumlarını orada yerləşdirməlidir? Bak, bu məsələ də bizim üçün önəmlidir. Hər halda insanlar istedadına görə mi vəzifələrdə yerləşdirilirlər? Yoxsa yalnız qovunluq prinsiplərinə görə şübhəsiz ki, burada bu tendensiya gömrük komitəsində də var. Hər halda problem çoxdur. Mən istəyirəm ki, efri sizə təqdim edəyəm. İzləyicilərimizdən də çox xahiş edirəm ki, bizim verilişi bəyənsinlər, paylaşsınlar. Buyurun, İlqar bəy, söz sizin. Təşəkkür edirəm dəvətiniz üçün. Ümumiyyətlə, bizdə bu belə deyək ki, vaxtaşırı bu müzakirələri edirik. Çox sağ olun ki, ekspert olaraq məni dəvət edirsiniz. Öncə, gec də olsa, mən də baharın gəlişi münasibəti ilə, bahar bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Şəhid ailələrini təbrik edirəm bayram münasibəti ilə və onların övladlarını Allahdan rəhmətlər diləyirəm və qarşılarında baş əyirəm. Təbii ki, gündəm çox, deyək ki, rəngarəngdir. Gündəm həddən artıq, belə deyək ki, çılğındır bu həftəni, xüsusən biz nəzərə alsaq. O cümlədən biz, Rüfət bəy, bu günləri həm də yalnız həftəni yox, həm də aşağı-yuxarı 2021-ci ilin bir kvartalına yekun kimi də bir xış edə bilərik. Bu müddət ərzində ciddi irəliləyişlər yoxdur. Təbii ki, vətəndaşlarımız müharibə qalibiyyətindən sonra tamam bir fərqli bir dönüş, fərqli bir, deyək ki, milli kontekstdən fərqli bir yeniliklərin şahid olmağı düşünürdü. Fikirləşirdi ki, bu artıq elə bir mərhəliyə qədəm qoymuşdu ki, artıq burada Azərbaycan xalqı son dərəcədə həmrəy olub və bütün məmur potensialını, güc strukturları potensialını, dövlət hakimiyyət orqanları bütün potensialını birləşdirib bu birliyin
daha da sosial deyək ki, əhəmiyyətli bir birliyə çevriləcəyinə şahid olmaq istəyirdi. Belə bir niyyət var idi insanlarda. Çox təəssüflər olsun ki, biz bu günləri onun şahidi olmuruq. Azal biabırçı dərəcədə ölkədə öz bildiyi kimi at oynadır. Əmək və əhalinin Sosial Müdafiə Nazirliyi ümumiyyətlə belə deyək ki, vətəndaşlarım üzərinə iri miqyaslı səlib yürüşünə belə deyək qədəm qoyub, səlib yürüşünə keçib. Bunu detallarını mən izah eləyəcəm, nədən söhbət gedir. O cümlədən tərtər işi ilə bağlı baş verən olaylar 1700-ə yaxın Azərbaycanın hərbi qulluqçusunun deyək ki, məhkəmə proseslərinə cəlb olunması, istintaqa cəlb olunması, insanların öldürülməsi, işgəncələr. Ekologiya və Təbii Sərvətlər Nazirliyin bax bu son Ərəb ovu olayları, o cümlədən digər məsələlər, tərtər işi ilə bağlı fikirlərimi bildirdim. Kiçik və orta sahibkarlıq üzərində baş verən baskılar, ümumiyyətlə torpaq islahatları, vətəndaşların əlindən alınmış torpaqlar, iri və o məmur, oliqarx məmurlarla, məmurların vətəndaşların torpaqlarını zəbt edərək aqrar sistemdə monopolist bir rejim qurması və s. Bütün bunlar hamısı çox dəhşətli şəkildə davam edir. O cümlədən Azərbaycanda siyasi mühitdə baş verən qarmaqarışıqlıq, bu bir yandan vətəndaş cəmiyyəti institutlarının və mətbuatın Ağdama səfərləri, onun ardınca siyasi partiyaların belə bir deyək ki, o harsa dekorasiya xarakterli Ağdama avtobus səfəri və s. Bu məsələlər hamısı vətəndaş cəmiyyətində ciddi narazılıqlar və düşüncələr yaradıb. O cümlədən Azərbaycan vətəndaşının özü bu məsələlərdə çox ciddi məyusluq içindədir. Yəni, əgər biz həm həftənin, həm də 2021-ci ilin ilk kvartalının siyasi, sosial mənzərəsinə bir baxış keçirsək, baxış eləsək, geriyə baxanda görünən yalnız bu şeylərdir. Yəni, ürək açan və yaxşı, pozitiv, belə deyək ki, notlarla yadda qalan, demək olar ki, çox kiçik, fərdi məqamlar bəlkəm də ola bilər hər bir insanların ailəsində, həyatında, toy, nişan, düyün və s. Amma ümumən götürəndə ölkədə hələlik biz yeni bir siyasi belə deyək ki, düşüncənin, yeni bir sosial belə deyək əhəmiyyətli böyük layihələrin vətəndaşın və xalqımızın xeyrinə yönəlik sosial əhəmiyyətli bir layihələrin olduğunu görmürük. Bu məsələləri biz detallaşdıra bilərik. Təbii ki, biz başlayarıq. Lütfən, İlqar bəy, detallı söhbətə keçək. Elə qeyd etdiniz ki, əhalinin əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyi vətəndaşlara qarşı səlib yürüşünə çıxıb. Yəni, əslində Səlim Müslümovun vəzifədən getməsindən sonra gənc bir kadrın yerləşdirilməsi, daha sonra Səlim Müslümovun həbs olunması, bu bir həyəcan təbili çalmalı idi bu nazirlik üçün. Niyə bu nazirlik, elə nazir özü Sahil Babayev nəzərdə tutaq, niyə düşünürsünüz ki, vətəndaşlara qarşı səlib yürüşünə çıxıb? Bunu mən istəyərdim ki, elə çünki izləyicilərimiz üçün sosial məsələlər hər zaman aktualdır. Hər gündə bu məsələ ağırlaşır. Buyurun. Mən əminəm ki, çox yaxın müddətdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə qarşı çox iri miqyaslı, iri sayılı məhkəmə çəkişmələrinə start veriləcək vətəndaşlar tərəfindən. Sual olunur, niyə? Ona görə ki, nazirliyə qarşı ya nazirə qarşı, ya konkretləşdirək? Nazirliyin deyək ki, vətəndaşlara qarşı çıxartdığı haqsız qərarlardan təbii ki, nazirlik şikayət olunacaq. Nazirlik o məsuliyyət daşıyan deyək, tərəf nazirliyi olduğuna görə. Niyəsi mən sizə deyim, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sanki bu günləri büdcəni vəsaitlərlə doldurmaq naminə, büdcə vəsaitlərinə qənaət etmək naminə kifayət qədər sosial qayğıya ehtiyacı olan və sosial təminatla həyatını quran, yaşayan insanların əlilliklə və digər xəstəliklə hansı ki pensiya çıxmışlar, onların pensiya təminatına dayandırılması ilə bağlı qərarlar qəbul ediblər.
Və bu qərarlar bilirsiniz o qədər subyektiv qərarlardır ki, təsəvvür edin ki, bizim təşkilatımıza da bununla bağlı artıq xeyli sayda müraciətlər daxil olub. Demək, təsəvvür edin, birinci Qarabağ savaşından əlil olmuş 14 il, 15 il dayanmadan pensiya alan və o ildən bu ilə qədər öz cismində, bədənində qəlpə gəzdirən Qarabağ qazisinin əlilliklə çıxdığı pensiyanı dayandırıblar. Down sindromlu xəstənin deyək ki, pensiyasını dayandırıblar. Neçə illərdə hansı ki bu pensiya almış insandır. Xeyli sayda insanlar var ki, bu və ya digər formada xəstəliklə pensiya alırdılar və bunların pensiyasını ümumiyyətlə ümumilikdə təxminən 7-10 min 10 minə yaxın vətəndaşın pensiyasının dayandırılması ilə bağlı qərarlar qəbul olunub və burada bir qədər öncə nazirliyin bir açıqlaması oldu. Təxminən 280 milyon manata yaxın deyir ki, vəsaitə biz qənaət etmişik. Vəsaitə qənaət etmək mümkündür. Tutaq ki, hansısa bir institusional xərcləri azaltmaqla, hansısa bir deyək ki, struktur dəyişiklikləri etməklə vəsaitlərin azalmasına əgər gedilirsə bunu təqdir eləmək olar. Yox əgər öz həyatını yalnız o pensiya bağlayan və ailəsini dolanışacağını yalnız pensiyalar üzərindən təmin edən bir ailənin pensiyalarının dayandırılmasını siz vəsait kimi və qənaət kimi qəbul edirsiniz. Bəs o insanların sosial təminatı kim tərəfindən ödəniləcək? Və ora cəlb olunan vəsaitlər hardan cəlb olunacaq? Bax, bu suallar kifayət qədər ciddi suallardır. Eyni zamanda mən sizə bir söz deyim. 14 il dayanmadan 15 il gözdən əlilliyə görə ikinci qrup əlil pensiya almış şəxsin əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyinin müvafiq komissiyaları tərəfindən pensiyası dayandırılır və nəyə istinad edir? Sadəcə bir cavab yazırlar. Sizə qoyulan diaqnoz şübhəlidir. Təsəvvür edin, gözdən əlil ikinci qrup şəxsə Zərifə Əliyev adına Göz İnstitutu tərəfindən dövlətin Səhiyyə Nazirliyinin ən vacib, deyək ki, bir klinikası tərəfindən diaqnoz qoyulur və əmək və əhali Sosial Müdafiə Nazirliyinin ekspertləri həmin bu diaqnozu saxta hesab edir. Təsəvvür edin, indi burada biz kimin haqlı olduğu ilə bağlı artıq məhkəmə çəkişməsi yarana bilir. Əmək və əhalinin Sosial Müdafiə Nazirliyi mi, yoxsa Səhiyyə Nazirliyi mi? Əmək və əhalinin Sosial Müdafiə Nazirliyinin ekspertləri hansı qərara, hansı deyək ki, özlərinin apardığı müstəqil ekspertizaya əsaslanaraq Səhiyyə Nazirliyinin təbibin strukturlarının verdiyi, dövlət orqanlarının, səhiyyə sisteminin verdiyi deyək ki, diaqnozları şübhəli və saxta hesab edir. Yəni, bax, təsəvvür edin ki, artıq burada söhbət nədən gedir? Söhbət həm də ondan gedir ki, bir dövlət orqanı digər dövlət orqanının çıxardığı qərarları qəbul etmir. Yəni, burada artıq çox ciddi problemlər var. İlqar Bey, bu problemlərin, mən istəyərdim elə bu həmin kontekstdə bir başqa sual verim. Əslində, söhbət vətəndaşlara veriləcək qəpik quruşlardan gedir. Biz çox yaxşı bilirik ki, bəzi qurumlarda işləyənlərdən istisna olmaq şərti ilə, məsələn, hərbçilərin pensiyaları biraz yuxarıdır, polislərin, məhkəmə sistemində olanların və s. və s. Bu millətin əksəriyyəti 1 milyon 300 minə qədər insanın, o 1 milyon 200 min nəfəri qəpik quruş pensiyalara möhtac edilib. Digər tərəfdən də sən hər gün qiymətləri qaldırırsan, özün dövlət olaraq suyu 100% qaldırırsan, qazoylu 33% qaldırırsan və bilirsən ki, bundan sonra süpermarketlərdə ərzaq o tutub yanacaq. Və bu millətə 130 manat, 150 manat, olsun 250 manat, verdiyin pensiyanı belə boğazından kəsirsən. Bax, söhbət yenə deyirəm, qəpik quruşlardan gedir. Niyə hakimiyyət, mən hər verilişimizdə deyəcəm və bunun üzərinin altında dizəcəm ki, niyə hakimiyyət insanları bu qədər çörəklə, maddiyyatla, necə deyərlər, öz övladlarının yanında başı aşağı olmaqla imtihana çəkir. Bax, mənim üçün çox bu düşündürücüdür. Burada bir neçə faktor, hansı ki, artıq ictimaiyyət bununla bağlı, deyək ki, israrlıdır. Burada bir neçə faktor
çox belə deyək ki, əhəmiyyətli rol oynayır. Birincisi, ölkədə dəhşətli korrupsiya aparatı hələ də yaşayır. Və bu korrupsiya aparatı dövlət qurumları, dövlət orqanlarının deyək ki, belə iş rejiminə, fəaliyyət deyək mexanizminə, fəaliyyət formasına artıq oturuşub. Yəni söhbət ondan gedir ki, həm vətəndaşların deyək ki, bax burada tutalım siz deyirsiniz ki, qiymətlərin bahalaşması. Qiymətlərin bahalaşmasında ən əsas faktor nədir? Monopoliyalardır, inhisarçılıqdır. Eyni zamanda dövlət gömrük orqanları tərəfindən Azərbaycana ixrac və idxal potensial idxal dönəmində o qiymətlərə dəhşətli dərəcədə gömrük rüsumlarının tətbiq olunmasıdır. Və eyni zamanda həmin rüsumlarla, dövlət rüsumları ilə də yanaşı bu və digər hesablara köçürülən pul vəsaitləri var ki, hansı ki o belə deyək ki, o qaranlıq məqamlardır, hansı ki o pulların aqibəti hara gedir, hansı büdcəyə oturur, hansı dövlət büdcəsinin hansı kodu altında vəsait transferləşir, bu barədə ictimaiyyətin ümumiyyətlə ciddi məlumatı yoxdur. Dövlət büdcəsinin çox dəhşətli dərəcədə talanması baş verir. İnfrastruktur layihələri altında, digər layihələri altında və deyək ki, xüsusən institusional dəstək layihələri altında bu və ya digər formada dövlət demək vəsaitlərinin dəhşətli mənimsəməsi nəticə etibarilə Azərbaycan dövlət büdcəsinin deyək ki, tam asılı vəziyyətə salınmasına gətirib çıxarır. Yəni, həmin oğurlanan pulların yerini kompensasiya eləmək üçün bunlar bütün gücü ilə nə edirlər? Dövlət tərəfindən vətəndaşlara ayrılan vəsaitlərin minimum həddə endirilməsinə belə deyək ki, səy göstərirlər. Endirilməsinə start veriblər. O cümlədən Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi və yaxud da ki, Azal. Azalla bağlı dedik, dövlət konsernidir. Azal pandemiya dövründə Azal o şirkətlərdəndir ki, 83 milyon manat hətta dövlət tərəfindən zərərə görə kompensasiya aldı. Amma heç bizim o qonşu dövlətlərinin uçuşlarına fikir versək, hətta onlar Azal qədər deyək ki, o kompensasiyanı almasalar da belə dövlətdə onların bu günləri uçuş qiymətləri Azərbaycanla müqayisədə kifayət qədər ucuzdur. Və burada ikinci korrupsiyadan sonra ikinci faktor ortaya çıxır. O ikinci faktor nədir? Rüfət bəy, Azərbaycan dövlət hakimiyyət strukturunun millileşməsinə ehtiyac var. Üzr istəyirəm İlqar bəy. Gəl o Azalla bağlı söhbəti burada biraz da detallı idi. Bu Cahangir Əsgərov, indi hər halda Azalın rəhbəri budur. Deyirlər ki, o Silkveyin əsas deməli, payçısı onun həyat yoldaşıdır. Cahangir Əsgərova qol qanad verən, Cahangir Əsgərova bu qədər millətə qarşı, müsafirlərə qarşı, sərnişinlərə qarşı. Yəni, buradan Türkiyəyə, Moskvaya, ora bura insanlar öz problemləri arxasınca gedirlər. İndi elə bir dönəm deyil ki, yalnız əylənmək üçün getsinlər. İndi işi olan gedir də, pandemiyacına. Niyə bu Cahangir Əsgərov insanlara qarşı, vətəndaşlara qarşı bu qədər amansız davranır? Buna bu səlahiyyəti kim verib? Bax, mən istəyərdim bu barədə sizin də fikrinizi eşidək. Baxın, Cahangir Əsgərov niyə bu səlahiyyətlərə sahibdir? Sözsüz ki, təbii ki, Cahangir Əsgərova səlahiyyətləri verən ölkə rəhbərliyidir. Yəni, burada birbaşa onun o konserinə prezident olaraq təyin olunması ölkə rəhbərliyi tərəfindən, ölkə prezidenti tərəfindən verilən bir sərəncam əsasında fəaliyyət göstərir. Amma o ki, qaldı Cahangir Əsgərov niyə belədir? Mən düşünürəm ki, Cahangir Əsgərov böyük bir həm də oligarx zümrəsi ilə çox sıx, belə deyək ki, həm qohumluq əlaqələri var, həm biznes əlaqələri var, həm onu tuta biləcək şəxslərlə çox yaxın əhatəsi var. Ölkə prokurorluğuna, güc strukturlarına kifayət qədər yaxındır və bütün bu olaylar 20 il Rövşən Əkbərov ətrafında baş verən olaylarla təxminən bir-birinə oxşar ssenaridir. 20 il general rütbəsinə qədər gəldi, çıxdı, amma faktiki olaraq o
dəqiqliyinə qədər sübut olunmuş bir qətlinlə bağlı onu həbs eləyən heç kim olmadı. Yəni burada eyni senari həm də Cahangir Əskərovun deyək ki, arxasında dayanan bir güclü əl və güclü sistem dayanmış olmağını göstərir. Yəni bu adam tam sərbəstdir və mən sizə bir şey deyim ki, həm də yalnız burada kiminsə arxasında güclü əlin olmağı və ya hansısa siyasi sistemə bağlılığı ilə məsələni bir yana qoysaq, eyni zamanda məmur həm də milli olmalıdır. Yəni mən niyə görə o milliləşmə məsələsini bir qədər öncə vurğuladım? Əgər məmur milliləşməyibsə və milli deyilsə, o təbii ki, öz xalqını sevməyəcək. Bu bir mənalı şəkildə belədir. Bu günlər Azərbaycan dövlət hakimiyyət strukturunun ən yüksək belə deyək ki, eşalonunda bax bu milliləşmə məsələsi çox ciddi problem yaradır. Yəni bu günləri əgər Cahangir Əskərov heç kimə sirr olmadan öz biznesini Batumiyə, Tiflis, Gürcüstana, Rusiya və Dubaya daşıyırsa, bu günləri ölkə prezidenti əgər bütün deyək ki, məmurlara, nə bilim, İqtisadiyyat Nazirliyinə investorların cəlb olunması ilə bağlı deyək ki, haray həşir qaldırırsa və tələb edirsə ki, ölkə investorlar cəlb olunsun, qeyri-neft sektoru inkişaf eləsin, bu tələblərin olduğu halda fikir verin. Azərbaycanın daxilində kifayət qədər məmur oliqarxlar var ki, öz bizneslərini ölkədən daşıyıblar xaricə. Yəni, başqa ölkəyə investisiya qoyublar. Milli olsa əgər bu kadrlar, öz milli olduqları halda öz Azərbaycan dövlətinin içərisində həmin o investisiyanı öz daxilində öz Azərbaycan dövlətinə yönəldərdi. Amma siz təsəvvür edin, nə baş verir? Azal şirkəti vətəndaşlarımızın cibinə girərək 3 dəfə, 4 dəfə qiymətləri bahalaşdırıb və bizdən qazandığı pulları Azərbaycan cəmiyyətindən, Azərbaycan vətəndaşlarının cibindən qazandığı pulları yenidən ölkə xaricində investisiyalara yatırırlar. Bax, dəhşətli vəziyyət bax budur. Təsəvvür edin, biz yenə də deyirəm, biz haradasa Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında deyək ki, o infrastrukturun yaradılması, kiçik və orta sahibkarlığın inkişafı, aqrar sektorun inkişafı ilə bağlı digər dövlətlərdən investorlar cəlb etməyə bu qədər səy göstərdiyimiz halda, çağırışlar etdiyimiz halda çox təəssüflər olsun ki, bugün Azərbaycanın həmin deyək ki, korrupsiya şəbəkəsinin əldə etdikləri vəsaitlər Azərbaycandan investisiya şəklində digər ölkələrə yönəlir. Arvadının adı ilə, qızının adı ilə, nə bilim, yaxın qohumlarının adı ilə, o cümlədən dünənləri Türkiyədə baş verən ölüm hadisəsi də bu qəbildən olan investorlardan biridir. Yəni Azərbaycanın dövlətinin vəsaitlərinin başqa ölkələrdə yatırımlara yönəldilməsi prosesi ən ağır və ən dəhşətli vəziyyət budur. O cümlədən bundan əvvəlki bizim Müdafiə Nazirliyimiz Səfər Əbiyevin Çexiya Respublikasında biznes qurması, o cümlədən Azərbaycanın Şeyx İslamı Hacı Allah şükür Pəşazadənin Çexiyada belə deyək ki, məhəllələr alması, biznes qurması. Yəni təsəvvür edin, Azərbaycandan görün bu dövlətin nə boyda pulu, nə boyda vəsaiti, daxili potensialı oğurlanır, milyardları oğurlanır, amma o pullar hara yönəldilir? Dubayda, Çexiyada, nə bilim, Moskvada Nəcməddin Sadıqov tərəfindən və digər, elə Ukraynanın özünə məsələn bu yaxınlarda Rövşən Əkbərovun vəsaitinin Ukraynada böyük bir biznesə yatırılması ilə bağlı faktlar çıxdı. O cümlədən də sizin sualınıza qayıdıram Azal. Azal soyğunçuluq edir. Çox təəssüflər olsun ki, buna yox deyən yoxdur. Niyə yox deyən yoxdur? Çünki təsəvvür edin ki, hakimiyyət strukturlarının bir-birinə nəzarəti itib. Yəni, məhkəmə hakimiyyəti müstəqil deyir, qoy fikrimi axıra çatdırım, xarş edirəm. Güc strukturları müstəqilliyini itiriblər. Azərbaycan parlamenti, hansı ki qanun verici hakimiyyət və bu məsələləri birbaşa nəzarət edə biləcək qurum bir abırçı vəziyyətdədir. Mən sizə deyəm, illərlə bundan olandan da bir abırçı vəziyyətdədir. Heç bir deputat, deyək ki, xalq tərəfindən demək olar ki, istisnaları mən çıxıram, oy almamış şəxslərdir və bunlar da birbaşa təyinatlı deputatlardır. O cümlədən hakimiyyət strukturlarında qohum, ailə, klan, qardaş oğlu, bib oğlu, dayı, əmi,
mafya sistemli idare etme məhz Azərbaycan təsəvvür edin ki, yazıqlaşmış və miskin duruma, kasıb duruma salınmış Azərbaycan xalqı var. Bir də ortada harınlaşmış qohum əqraba sektoru deyilən bir hakimiyyət strukturu var. Bəli, sırağa gün şahid olduğumuz o harınlaşmanın. Sırağa gün elə o harınlaşmanın, o dərəbəyliyin sonucudur ki, Bakıda, Qaxda Ərəb şeyhlərinə gətirirlər pul qazanırlar onlardan. Mən Ərəb şeyhlərinin üzərinə getmirəm əslində. Çünki onlar pul xərcləmək üçün bir obyekt axtarırlar, yer axtarırlar. Azərbaycan da olub bəziləri üçün bir çörək ağacı. Utanmırlar, nə vətən qeyrətləri var, nə milli qeyrətləri var. Gətirirlər onları burada sanki Azərbaycan at oynatmaq üçün bir meydandır. Faunanı, floranı məhv edirlər o vəhşilər. Digər tərəfdən Ruslar Qarabağda at oynadır. İndi də Hadrutda Qırmızı Bazardakı yola əlavə ərazilər nəzarət keçirirlər günbəgün. Və Azərbaycanda o dediyiniz dərəbəylikdən sui-istifadə edən, yəni hakimiyyətin belə deyək, bacarıqsızlığından, səriştəsizliyindən, qeyri-milliliyindən istifadə edənlər də gedir İstanbulda o biabırsı videoları, yəqin siz də izlədiniz o Rövnək Abdullayevin dayısı oğlu sokarda vəzifə sahibi olanın hansı şəkildə ölüm səhnələri yayıldı. Bu artıq onu göstərir ki, bunlar üçün heç bir mənəvi kriteriya yoxdur. Yoxdur. Mənəvi dəyər itib təbii ki. O, bax, bir də bir tərəfdə qalan sadə əhali, sadə vətəndaşlar ki, çox ağır son 3 ayda, indi bayaqlar dediniz ki, bir kvartalı bu rübü dəyərləndirək. İlqar bəy, çox ağır bahalaşma gedir ölkədə. Yəni, bu qədər paradoksal bir durumla biz heç zaman şahid olmamışıq. Hakimiyyətdə harınlaşmış bir zümrə. Əhali isə çox ağır çörəklə imtihana çəkilir. Nə olacaq bu prosesin necə deyirlər, dinamikasını necə görürsünüz? Bilirsiniz, biz tarixdə kifayət qədər biz filmlər izləmişik. Filmlərin özləri, bu kinolar ona görə çəkilmir ki, elə baxasan güləsən və yaxud da ki, baxasan ağlayasan. Yox, bunlar hamısı bizim həyatımızda olan bir, deyək ki, senarilərdir. İnsan o cəmiyyətinin yaşadığı senarilərdir. Bu günləri biz böyük bir filmin içərisindəyik. Azərbaycana əgər biz kənardan bir, deyək ki, durub bir baxış yaratsaq, biz kənardan bir izləyici kimi biz Azərbaycana baxsaq, həqiqətən də çox ağır senarisi olan, necə deyim, o belə deyək ki, həm bir mafiya qaydaları, həm deyək ki, sosial imkanları həddən artıq ağırlaşmış insanlar, bir tikə çörəkdən ötürü birinin, nə bilim, ayaqqabısını və maşınını silməyə hazır olan kasıblaşmış zümrə, digər tərəfdən o insanlara qarşı belə bir egoistik bir düşüncə ilə, münasibətlə yanaşan, deyək ki, işğalçı bir sistem. Yəni, bax, belə bir kinonun, belə bir senariyə bir kənardan baxmış kimi görünür Azərbaycan və düşünürəm ki, bu çox qorxulu bir tendensiyadır və biz hər bir filmin, hər bir, deyək ki, kinonun başlanğıcı ilə bağlı o the end deyilən bir finish məsələsi də var. Mən düşünürəm ki, bax, o finishi biz görürük. Artıq o mübarizədə yorulmuş xalq və daha da harınlaşmış və harınlaşdığından o qədər zövq alıb, o qədər işlətmələri həyata keçirmiş bir qrup, bir zümrə var ki, artıq onlar nə inirlər? Həmin o İstanbulda o cür, deyək ki, artıq eybəcərlikləri törədirlər. Özlərinin, nə bilim, o pullarını elə bir istiqamətlərə sərf edirlər ki, orada artıq heç onun heç bir sosial və siyasi əsası yoxdur. Oliqarxik bir zümrə elə bir, deyək ki, məsələn, Rövnək Abdullayevin oğlunun 2 milyon yarımlıq saadidir bunlar üçün heç bir əhəmiyyətli bir rol oynamır. Yəni, bu mənada götürsək, mənə elə gəlir ki, bu çox ciddi bir sosial partlayışa gətirib çıxara bilər, əgər bunun qarşısı yaxın bir müddətdə alınmasa. Təsəvvürünüzü götürün ki, ərəblərlə bağlı məsələ. Bütövlükdə artıq bir dənə olay vətəndaşlarımız arasında ümumilikdə bir xalqa qarşı bir nifrət hissi yaradır. Amma əslində baxanda bunu yaradan səbəblər axtarılmalıdır. Məsələn, mən araşdırmışam, məlum olur ki, həmin o Acnahur ərazisindəki qoruğun 375 hektar ərazisi, demək, Agro İnkişaf 2017 adlanan
bir kuruma itariye verir. Kardeşim, devletin 317 bin 3 hektar arazisini sen götürüp bir hansısa bir diyelim ki 10 bin manatlık nizamname kapitalına sahip olan bir MMC'ye icariye verirsen. Sadece olarak bugünleri baş veren olay ve olayın ardıca sen Ekoloji Təbii Servetler Nazirliği beyanat verir ki biz ona cevapdeh değildik. Ama ben araştırdım bir kadar önce 2018 yılda Ekoloji Təbii Servetler Nazirliği məhz həmin MMC'ye karşı xəbərdarlıq deyək ki, sanksiyası tətbiq edib. Niyə? Həmin ərazidə 5000 hektar ərazidə ceyranların deyək ki, inkişafı, populyasiyası və ceyranların çoxalması və rahatçılığı üçün problem yaradırmış sən demə həmin MMC. Və Vüqar bəy, kimə məxsusdur o MMC? Bu barədə məlumatınız var mı? O məlumatı mən onu bircə onu bildim ki, adicə tanınmayan bir fiziki şəxsə sahibdir. O sahibdir, daha doğrusu icariyə verilib. İndi mən adını dəqiqləşdirə bilərəm. İndi hal-hazırda dəqiqləşdirə bilərəm. Hər halda tanınmamış olsa da onun başı Harsanlı Salqarxa bağlı ola bilər. Təbii ki, üzdə olmayan bir şəxsin adınadır. Necə ki, alov qüllələri ilə bağlı o 94 yaşlı şəxsiyyət vəsiqəsi çıxdı ortalığa. Təxminən bəlkə də elə bir şeydir. Amma təsəvvür edin ki, əkin üçün verilib bu. Əkin üçün verilibsə bunun dövlət tərəfindən o torpaqlara görə nə qədər subsidiya alıb? Bilirsiniz ki, əkinə yararlı torpaqlar üçün Azərbaycan dövləti həm Kənd Sərvəti Nazirliyi subsidiyalar verir, eyni zamanda əkin pulu verir, traktorların hərəkəti üçün ayrıca vəsaitlər ödəyir və s. Yaxşı, burada indi biz aydınlaşdırma aparmalıyıq. Həmin 317 hektar əraziyə görə nə qədər bunlara subsidiya verilib dövlət tərəfindən? Niyə verilib? Səmərəli effekti nə olub ki bu günləri? Mən sizə maraqlı bir şey deyim. Biz bu yaxınlarda, xaşıram qov bunu axıra qədər deyim maraqlı. Buyurun. Biz bu yaxınlarda böyük bir kampaniya başladıq. Demək ki, Azərbaycanda Hacı Qabul Gölünün vəziyyəti ilə bağlı. Hacı Qabul Gölü çox əhəmiyyətli, böyük bir göldür. Və bununla bağlı Ekologiya Təbii Sərvətlər Nazirliyindən çox primitiv bir cavab gəldi bizə. Niyə göl quruyur? Amma məlum olur ki, həmin Hacı Qabul Gölünün özü də Hacı Qabul MMC adlı hansısa bir quruma balıqçılıq üçün icariyə verilibmiş. Və həmin balıqçılıq üçün icariyə verilən MMC tərəfindən, MMC-nin üzərində kifayət qədər gölün, deyək ki, tamlığının bərpası və gölün qorunması ilə bağlı o qədər öhdəliklər var olub ki, bu öhdəliklərin heç birinə yerinə yetirməyiblər. Və nəticədə Hacı Qabul Gölü bu günləri quruyur və turizm imkanları üçün və nadir, dünyada nadir quşların və deyək ki, su canlılarının yaşanması üçün çox ciddi biomüxtəlifliyə malik olan bir göl imiş. Təsəvvür edin ki, nəsli kəsilməkdə olan qırmızı xərçənglər dünyada yeganə yaşadığı bir araya Hacı Qabul Gölü olur. Və bu günləri həmin göl gözümüzün qabağında məhv olur. Biz böyük bir kampaniya başladıq onunla bağlı. İndi 3 gün bundan qabaq yeni monitoring elədik. Şükürlər olsun ki, gölün səviyyəsində su bir qədər qalxmağa başlayıb. Yəni, biraz qurcalayanda Ekoloji Təbii Sərvətlər Nazirliyi deyək ki, ora filan MMC-yə verilib, ona görə biz məsuliyyət daşımırıq. Qardaşım, sən buna MMC-yə icariyə verə bilərsən, amma flora, fauna və bu məsələlər dövlətin sərvətidir, dövlətin məxsusu. Əgər orada 3 dənə ağac qırılırsa, buna sən cavab deyəsən. Necə yəni mən MMC-yə verim? Bəlkə də bu işlə bağlı da siz bayaq dediyiniz kimi subsidiyalar yazılıb, yeyilib. Təbii ki, bunlar araşdırılanda çox böyük vəsaitlərdən söhbət gedir. Bəs niyə bizdə sual olunur? Kiçik və orta sahibkarlığın digər segmentləri, xüsusən kənd sərbatı, aqrar sektor niyə inkişaf edə bilmir? Niyə? Bu günləri dövlət tərəfindən ayrılan vəsaitlərin oğurlanması hesabına. Dövlət tərəf kimə verilir? Həmin alıqarıxı zömrüyə verilir. Bu günləri Azərbaycanın Mil, Muğan, Şirvan boyda əhəmiyyətli düzlərinin qosfond və heyvandarlıq, qoyunçuluq, maldarlıq üçün nəzərdə tutulan torpaqların hamısı suni suvarma sistemləri ilə zəbt olunur və əkilir. Bu günləri həmin torpaqlardan dövlət vəsaitinə gələn vəsaitlər, xeyirlər, deyək ki, büdcəyə olunan transferlər varmı ortada? Bununla hesabatlar varmı? Yoxdur. Niyə? Çünki bütünlükdə həmin sahələr oligarkların, deyək ki, tam olaraq
monopoliyasına keçib. Həmin o dövlət qosfond deyilən dövlət fonduna məxsus olan torpaqlar bu günləri Azərbaycan vətəndaşlarının ayağını addımı atmağa imkanı yoxdur. Hətta mən sizə bir şey də deyim ki, dövlətin vəsaitləri hesabına polis postu qurulub. Bu günləri mən onu konkret olaraq göstərə bilərəm yerini ki, İmişli Kürdəmir ərazisində demək dövlət oliqarxların təsərrüfat sahələrinə ayrılan yolun özünə ayrıca bir polis postu qurulub. Orada hər gün dövlətin bir nəfər, iki nəfər dövlətdən maaş alan polis məmuru orada keşik çəkir. Bəs dərəbəliyi necə olur ki? Bax, bu biyamaçılıqlar baş verir ölkədə. İlqar bəy, çox təşəkkür edirəm. Təbii ki, o qədər problemlər var ölkə daxilində. Biz o 44 günlük vətən savaşındakı o birliyin xifətini çəkirəm. Şəxsən mən, yəqin ki, sizlər də təbii ki. Çatışmayan bir şey var da bu ölkədə. Yəni, bu adamlar üçün millətə xidmət anlayışı yoxdur. Bu məmurlar üçün, bu hakimiyyət üçün yalnız və yalnız şəxsi maraqları necə olursa olsun hakimiyyətdə qalmaq. Elə Qarabağda baş verənlər də bunun bariz nümunəsidir ki, rusları gətirdilər, boğazımıza keçirdilər. İndi də Xankəndində ötən həftə məncə ən mühüm olaylardan biri də elə rus dilini rəsmi dil statusu vermələri oldu ermənilərin. Maraqlıdır, Ermənistanda rus dilində məktəblər bağlanıb, rus dilində danışana vətən xaini kim baxırlar? Qarabağda necə olar, gülməşəkər olub rus dili. Bunlar rus dilini dövlət dili kimi elan edirlər. Bir də mənim ərazimdə, mənim torpağımda niyə mənim yurisdiksiyamdan çıxmalıdır ki bu? Niyə belə olmalıdır? Bax, söhbət budur. Madam ki, mənim qoşunum, mənim əskərim, mənim xüsus təyinatlı qüvvələrim 9 noyabrda Xankəndinə daxil olublarsa, mən niyə görə Xankəndindən imtina etməliyim? Bugün də Qırmızı Bazar, nə bilim, Hadrut istiqamətində artıq ruslar bir başqa pozisiyada yerləşirlər. Yəni, öz ərazilərini, öz nəzarət ərazilərini genişləndirirlər. Mən istəyərdim, verilişimizin sonlarına doğru bir Qarabağdakı olayla bağlı da fikrinizi eşidək. Sonra pandemiya ilə bağlı sualım olacaq sizə. Qarabağla bağlı vəziyyətimiz, əvvəla mən onu təqdir edirəm ki, bizim çox böyük gənclik ordumuz, çox böyük, deyək ki, vətənpərvər, millətini sevən bir gənclik ordumuzun, gənclərimizin olmağı bizim üçün çox qürur vericidir və həmin gənclərin hesabına biz Qarabağda çox bir rəşadətli mübarizənin şahidi olduq və torpaqlarımızın böyük hissəsini, çox böyük hissəsini ermənilərdən ala bildik. Və çox təəssüflər olsun ki, sonluq siyasi manipulyasiyanın qurbanına çevrildi və bunu bu günləri deyənlərə artıq bəzi hallarda görsən, bir nə bilim, vətəni sevməyən, vətəni deyək ki, o uğurlarını qəbul etməyən damqaları vurmağa çalışırlar, amma yanılırlar. Onu deyən insanların özləri də çox gözəl bilirlər ki, biz Azərbaycan Qarabağ problemini tam olaraq həll edə bilmədik. Və savaşın ən həll edici mərhələsində biz dayandıq. Ən vacib məqamında dayandıq. Əgər bu günləri Şuşalı Şuşuya gedə bilmirsə, bu günləri əgər Kəlbəcərli rahat şəkildə Kəlbəcərə laf sapravajdeniyən olsun, fərq eləməz, mühafizə altında olsun bilər. Müşayət ilə, bəli. Bəli, müşayətlə olsun. Əgər bunu gedə bilmirlərsə, biz onda deməyimizə ki, biz Qarabağda problemi tam həll etmiş olmuş, o eləmişik. Bunu xalqı allatmaqdan başqa uzağa gedən bir niyyət ola bilməz. Yəni, bu günləri əgər Hadrutda, deyək ki, Xan kəndində, deyək ki, Xocalıda və Şuşanın ətraf kəndlərində rus postları qurulubsa və rus postlarının nəzarətindədirsə, eyni zamanda təzədəndən Dağlıq Qarabağdakı separatçı rejim özünün yenidən Arsaq Respublikasını elan edib, orada erməni və rus dilli bir dövlətin konstitusion olaraq güya bir rus dilli və erməni dilli bir dövlətin yaranmağı ilə bağlı rahat tədbirlər keçirilsə, qərarlar qəbul edirsə, onunla biz burada Qarabağı tamamilə işğaldan azad etmişik və bu yalnız 5 ildən sonra bizim qərarımız əsasında, bizim istədiyi istəyimiz əsasında rus qoşunlarını biz istəsək çıxarda bilərək fikrini tamamilə darmadağın və alt üst edir. Yəni, bu son dərəcədə strateji bir, deyək ki, Rusiya tərəfindən və ermənilər tərəfindən strateji hədəflərə hesablanmış bir qərardır. Yəni,
Eğer 5 yıl müddətinə Rusiyanın, deyək ki, o 1960 nəfər sülh məramlısı burada fəaliyyət göstərəcək idisə, niyə bu boyda infrastruktur obyektlərinin tikintisi, ermənilərin ora yenidən geri qaytarılması, orada onların özləri üçün yeni bir dövlət dirçəlişinin təkamülü baş verir? Niyə görə deyək ki, onlar artıq özləri üçün bir rus dilini dövlət dili elan edirlər? Mən düşünürəm ki, burada bir anklavik formada bir forpost yaratmaqla bağlı düşüncələr var. Çox böyük ehtimalla ki, Paşinyan hakimiyyəti, iyunda keçiriləcək seçkilərdə, onlar bilirsiniz ki, ertələdilər və yeni seçki keçiriləcəklər. Yeri gəlmişkən Ermənistan artıq yeni konstitusiya islahatları ilə bağlı qərarlar qəbul edib, yəni fərqli bir idarə etmə sistemi qurulacaq onlarda. Və mən düşünürəm ki, əgər hətta nəzəri cəhətdən az olmuş olsa da belə, Paşinyan və onun bloku yenidən Ermənistanda səs çoxluğu ilə parlamentdə təmsil olunacaq və qərarların qəbulu məsələsində əhəmiyyətli bir gücə sahib olacaqlar. Və mən düşünürəm ki, o seçkilərdən sonra Paşinyan hakimiyyətinin birinci işi nədən ibarət olacaq? Qarabağda üzr istəyirəm, Ermənistandan Rus qoşunlarının çıxarılması. Bax, bu məsələlər artıq gündəmdədir, səslənilir. Hə, Rus qoşunlarının Ermənistandan çıxarılaraq hara yerləşdirilməsi? Qarabağa, Xan kəndinə yerləşdirilməsi, bizim ərazilərimizə yerləşdirilməsi məsələsi gündəmə gələ bilər. Bu çox təhlükəli bir məsələdir və buna qədər Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti öz addımlarını atmalıdır. Necə? Bizim hal-hazırda bilirsiniz ki, Avropa Birliyi ilə münasibətlərimizdə çox ciddi bir konfliktli bir məqam var. O konfliktli məqam bu dəqiqə açıq şəkildə görünmür, amma siyasi kuluarlarda, siyasi portfellərdə o açıq şəkildə gizlənib və birdən-birə deyək ki, spontan bir vəziyyətdə ortalığa çıxa bilər. Nədir o? Cənubi Qafqazın artıq Avropa Birliyi ilə çox ciddi inteqrasiya məsələləri ortaya çıxıb. Bilirsiniz ki, Gürcüstan artıq viza rejiminin Avropa Birliyi ilə aradan qaldırılmasına nail olub. Ermənistan bu istiqamətdə hərəkətə keçib. Artıq müharibəni uduzub, ona Rusiya lazım deyil. Qarabağı özündən uzaqlaşdırır, sanki bıraxır Rusiyanın qərarlarına, erməni icmasının Qarabağdakı qərarları ilə Rusiyanın qərarlarına, öz dövlətinin, mənafiyə baxımından Avropa Birliyi ilə yeni, deyək ki, imkanları genişləndirməklə bağlı planları var. Və bu mənada Azərbaycan yeganə şərq tərəfdaşlığı platformasına daxil olan yeganə dövlətdir ki, Azərbaycan assosiativ sazişi hələ də imzalamayıb, Belarusla yaxın vaxtlarda gözlənilir. Yəni, bu günləri assosiativ imkan sazişin imzalanması Azərbaycana hansı öhdəlikləri öz üzərinə götürməyə məcbur edir? Burada gömrüyün liberallaşması var. Burada aqrar və kiçik sahibkarlıq subyektlərinin deyək ki, inkişafı ilə bağlı çox ciddi məsələlər var. Ərzaq təminatı və təhlükəsizliyi ilə bağlı çox ciddi məsələlər var. O cümlədən assosiativ sazişin imzalanması nəticəsində Azərbaycanın neftdən və enerji daşıyıcılarından belə deyək ki, Azərbaycan büdcəsinin asıllığının aradan qaldırılması məsələləri var. O cümlədən də Avropa bazarlarına ən əsas olan Avropa bazarları ilə idxal-ixrac potensialımızın gücləndirilməsi ilə bağlı çox ciddi bizim üstünlüklər və ciddi məqamlar var. Bu günləri assosiativ sazişin imzalanmasının da məhz yolu həmin o kadrlarımızın milliləşməyindən keçir, dövlət aparatının milliləşməyindən keçir. Bu günləri biz nə vaxta qədər ki o milliləşmiş strukturu qurmayacaq, mən milliyyətçilik demirəm, ha. Milliyyətçiliklə millilik başqa şeydir. Yəni özümüzünkü, milliləşmiş, yəni özümüzü millətin. Mən çox istəyirəm, tamaşaçılarımız bu məqama fikir versinlər. Mən heç də milliyyətçilik məsələlərini ortaq atmadan, qoy Rus olsun. Bizim, məsələn, Rus övlatlarımız var idi, Qarabağda şəhid oldular. Allah qəbirlərini nurla doldursun. Söhbət sırf vətənini, Azərbaycanı sevən amma bu assosiativ sazişə keçdiniz, bu çox böyük geniş mövzudur. Amma bir sual verəcəm bundan bağlı. Assosiativ sazişə qoşulmaqla bağlı ölkə prezidenti belə negativ münasibət sərgilədi ki, burada şərtlər qoyurlar Azərbaycanın qarşısında. Nə şərtlərdir ki?
Hər halda, mən demək istəyirəm ki, niyə Azərbaycan hakimiyyəti başda prezident olmaqla assosiativ sazişə qarşı belə mövqe sərgilisi? Necə düşünürsünüz? Şərtlər nədir? Şərtlər Azərbaycan vətəndaş cəmiyyətinin imkanlarının artırılması, şərtlər Azərbaycanda demokratik institutların formalaşdırılması ilə bağlı olan şərtlərdir. Azərbaycanda siyasi məhbus anlamının, termininin ümumiyyətlə ləğv olunması və bütün siyasi məhbusların azad olunması, Azərbaycanda siyasi partiyalara deyək ki, münasibətdə tam ədalətli və tam deyək ki, qərəzsiz yanaşmaların tətbiq olunması, eyni zamanda ölkədə demokratiya və insan hüquqlarının, insan haqlarının bərqərar olunması həmin şərtlərin bir hissəsidir. Və bunların nəyi pisdir, niyə də olmasın? Yəni bunu direktiv kimi qəbul bu günləri bəs niyə Azərbaycanı idarə olunma, niyə bu günləri bizim siyasi məhbuslarımız var, niyə bizim bu günləri deyək ki, bu boyda qətl hadisələrinin şahidiyik, məsələn, müəyyən o oliqarx zümrələrinin o maliyyə çəkişməsinin nəticəsində nəyə görə bu günləri cəmiyyətimizə tutaq ki, bax bu həbs olunan generallar məsələsi, tərtər işi məsələsi, niyə bu, bax, təsəvvür edin ki, zombiləşmiş bir, deyək ki, böyük oliqarxik hakimiyyət sistemi oturuşub Azərbaycan dövlətinin hakimiyyətinin içində. Bunlar ölkə prokurorluğunda rəhbər vəzifələrdədirlər. Bunlar da bir deyək ki, hərbi sənaye və hərbi müdafiə sistemimizin özündə böyük rəhbər vəzifələrdədirlər. Müdafiə Nazirliyi sistemi bunların əlindədirlər və bu cür rıçaqları ilə təsəvvür edin, nə qədər insanları, nə qədər gənc-gənc hərbiçilərimizə o boyda işkəncələr verirdilər, öldürülməklə bağlı, həbslə bağlı, 20 illik vətənə xəyanətlə bağlı hökmlər. Və mən sizə bir şey deyim. Təsəvvür edin, tərtər işində 1700-ə yaxın nəfəri cinayət işinə cəlb edirlər. 1767 nəfər. Təsəvvür edin, 1767-nin hamısını həbs eləmirlər ki, Rüfət bəy. İşkəncələr 11 nəfər dünyasını dəyişir. Ama görün, ötən verilişlərimizdə geniş danışmışıq. Bəli. Ola bilməz ki, 1700 nəfərin hamısı satqın olsun. Sadəcə olaraq o uşaqların, o gənclərin üzərinə fürsətçilik ediblər. Sənə, vətənə xəyanatla həbs olunacaqsan deyib, evlərini satdırıblar, maşınlarını satdırıblar, nə boydan rüşvət alıblar. Ki, bu işdən səni azad edirik. Sənin adını çıxardırıq bu cinayət üçün. Yəni, bu qədər böyük bir faciədir bu Azərbaycan üçün. İndi biz nə deyirik? Deyirik ki, qardaşım, deyirəm qardaşım, bax bu Azərbaycan cəmiyyəti, sən, mən, ziyalılar, biz nəyi deyirik? Deyirik ki, bax bu biabırçılıqların qabağını niyə almırsınız, ni kim alacaq? Ekologiya Təbii Sərvətlər Nazirliyindən tutmuş, Azal Prezidenti Cahangirə qədər, tərtər işindəki cinayətləri törədənlərə qədər, Əmək və Əhali Sosial Müdafiə Nazirliyi də 10 minlərlə sosial 150-200 manata ehtiyacı olan insanların çörək pulunu kəsənlərə qədər və bunlar hamısı böyük bir narazılıq təbəqəsinin yaranmasına stimul verən, səbəb olan insanlar və dövlət orqanlarıdır. Və bunlar bu partlayışın əsas deyək ki, rol oynayan hərəkət verici qüvvələridir. Əsas deyək ki, o partlayıcının özəyidir. Yəni, bu insanlar qığılcımdırlar. Hazır dövlət strukturları hazır qığılcımdır ki, vətəndaş artıq cana boğaza yığmış vətəndaş sosial itaətsizliyə geçsin, sosial partlayışa gətirib çıxarsın. Yəni, bütün bunların hamısının qarşısının alınması üçün sözsüz ki, vətəndaş cəmiyyətinə həm də olan baskılar aradan qaldırılmalıdır. Vətəndaş cəmiyyətinə 2014-cü ildən bax, yeganə bir deyək ki, sağlam və həm də deyək ki, korrupsiyalaşmamış və millət üçün, Azərbaycan vətəndaşı üçün, Azərbaycan cəmiyyəti üçün çalışan bir zümrə vardır ki, o da qeyri hökumət təşkilatları, vətəndaş cəmiyyət sektoru, bilirsiniz ki, 2014-cü ildən də həmin sektora da bunlar müdaxilə elədilər və bütün vətəndaş cəmiyyətinin institutları bu ölkədə, İlqar Bey, nə vətəndaş cəmiyyətinin institutu, nə siyasi institutlar, nə media, hamısına qarşı bayaq dediyiniz kimi səlib yürüyüşü açılıb. Təbii ki. Ölkədəki durum dözülməzdir. Ölkədəki durum dözülməzdir. Bizim ürək xoşluğumuz bizə o aldığımız torpaqlar oldu. Onları da gətirdilər. Laçında mənə orada şahidlər danışdılar ki, Laçında böyük bir bina var. Səhv etmirəmsə, otel binası dedilər.
çoğunlardan tikilmiş binalardandı. O binanın bütün hardasa bir 20 metre uzunluğunda Rusya'nın bayrağını asıblar oradan. Bu sülh məramı adı altında gelenler. Bir meyusluk yaradı bize. Çok oldukça ağır durumdayız bu şəraitde. Sosyal vəziyyət belə, bağlaşma belə, Qarabağda elə. O məşhur Azərbaycan misalı var. Deyir ki, əri ölmüş kadını bir de köpək tutdu. İndi üzr istəyirəm, bizim ölkədə durum bu pandemiyanın bir de o köpəyin tutmasını hatırladırdı ki, üçüncü dalga yaranıb. Ötən həftə ən çox bizi nigaran edən olaylardan biri də elə bu ölü sayının artması, yoluxma sayılarının artması. Siz həm də ixtisasca deməli əczasız tibb işçisisiniz bundan bağlı. Təbii ki, sizlərin bu sahədə məlumatınız daha çox ola bilər. Mən istərdim ki, verilişimizin sonunda bir pandemiyanın bu dinamikası haqqında da sizin fikrinizi eşidək və təbii ki, sonda yenə söz sizindir. Pandemiyanın dinamikası doğrudan da çox ürək açan bir vəziyyətdə deyil. Sürətlə artma var, sürətlə yoluxma sayında əvvəlki kimi klinikalarımızın artıq deyək ki, çarpayı sayı ciddi sual altında yaranmağa başlayıb. Gündəlik 1700-1800-ə yaxınlaşır artıq bizim yoluxma saylarımız. Bilirsiniz, bak burada həm də vətəndaşlarla çox ciddi işləməyə və onların bu sahədə pandemi ilə mübarizədə hərəkət verici qüvvət çevrilməsində xüsusi səylərin göstərilməsinə ehtiyac var. Yəni biz, mən başa düşürəm, yəni nə vaxta qədər deyilən bir sual var, amma insanların da təbii ki, əsəbləri dözmür. Amma bəlli ki, Azərbaycan çox sürətlə vaksinasiya periodunu arxada qoymağa və daha doğrusu ortaya yaxınlaşır. Təxminən 500 minə yaxın bir rəqəmdə vaksinləmə prosesi həyata keçirilib. Amma görünən budur ki, vaksinləşməklə sayıyla deyək ki, yoluxma sayı arasında haradasa bir təs mütənasiblik deyək ki, mövcuddur. Yəni, bu artdıqca o azalırdı. Əksinə bu vaksinasiyanın az dövründə, az aparlığı dövrdə əksinə yoluxman sayı aşağı həddiydi. Yəni, bu mənada biz götürsək, bir daha bizə deməyə əsas verir ki, hələ ki vaksinləşmə və vətəndaşların bu mərhələni keçməsi hətta bizim deyək ki, o proqnozlarımızı doğrultmur. Yəni, bu mənada mübarizənin pandemiya ilə bağlı mübarizənin dünyada həyata keçirilən o klasik hansı metodlar varsa onun hamısı, mən deyərdim ki, Azərbaycanda da bu tətbiq olunur və tövsiyələr olunur. Sadəcə olaraq burada mən Azərbaycanımıza, vətəndaşlarımıza bir daha müraciət edirəm. O azalma, sikldəki azalma, müvəqqəti azalma çox yaxşı olar ki, insanlarımızı arxayın salmasın. Yəni, bu arxayınçılıq elə bir təsirat yaranır ki, haradasa artıq bu demək olar ki, yoxa çıxmaq ərəfəsindədir. Bir yandan da deyək ki, peyvəndləşmənin aparılması daha da onu sıfıra endirəcək. İlqarda, peyvəndləmə ilə bağlı bir sualım olacaq sizə. Peyvəndləmə ilə bağlı. Amma, yox, mən istəyirəm konkret sual. Bəzi rayonlarda müraciət edirlər, deyirlər ki, peyvəndimiz bitib. Bəzi rayonlarda isə adam müraciət edir, mən peyvənd istəmirəm, amma mənə adımı yazdırın ora ki, mən peyvənd olundum. Belə hallar da var. Yəni, Azərbaycan reallığını bilirik, amma heç olmasa insanların sağlamlığı ilə bu qədər oyun oynanılmasın, bu qədər qeyri-ciddi yanaşılmasın sağlamlığı. Mən hesab edirəm ki, Rüfət bəy, bu əgər hansısa bir klinika, hansısa bir həkim bu məsələdə güzəşli mövqə tutursa, nəyin müqabilində eləyirsə, bu nə bilim, süni pasport verirsə, yazırsa ki, plan kəs artıq peyvəndlənim, mən onu çox ciddi bir cinayət hesab edirəm, cinayət hadisəsi hesab edirəm və buna kifayət qədər ciddi şəkildə nəzarət olunmalıdır. Nə cür nəzarət olunmalıdır? Qardaşım, flakonların sayı ən azı göstərici olmalıdır. Flakonların sayı ilə, həmin rayona ayrılmış flakonların sayı ilə, yəni flakon bilsə o peyvənd, bəli, flakonlarından söhbət gedir, sayı ilə, dozanın sayını, laf belə deyək ki, sayı ilə peyvəndlənmə zamanı
sənəd verilən, nə bilim, adı kitabdan işlənmiş, kitaba daxil olmuş vətəndaşların sayı arasında hansısa bir, deyək ki, o müqayisə aparanda artıq dərhal ortaya bir rəqəm çıxa bilər ki, burada 500 tutalım, filan rayonda 500 flakon peyvənd gedib, amma kitabda peyvənd alan sayı 700-dür. Bu 200 nəfər hardan artdı bura? Yəni Səhiyyə Nazirliyi təbii bu məsələlərə çox ciddi şəkildə nəzarət eləməlidir. Artıq burada manipulyasiya eləmək, burada artıq oyunlara getmək millətə xəyanətdir və mən düşünürəm ki, bu çox böyük bir cinayətin demək olar ki, cinayət hadisəsi kimi qəbul olunmalıdır. Mən bu baxımdan bizim belə bir sahəmiz, bizim Azərbaycanda elə bir sahə olmadı ki, orada negatif hal olmasın. Hətta asan xidmət belə təşkil olundu, orada da belə negatifler yarandı. Yəni bu reallığımız var, hər halda sistemin çürüklüyündən doğan bir məsələdir. İstəməzdim mən biz hər məsələ ilə bağlı gedək sistemin üzərinə, amma bunu göstərir də, sənin sosial siyasətin bu, sənin iqtisadi siyasətin bu, sənin Qarabağla bağlı həyata keçirdiyin siyasi yanaşma bu. Bizdə bizim uğurumuz, bizdə bizim qürur yerimiz o şəhidlərdir, o qazilərdir ki, onlarla da bağlı problem yaradırsan, onlar da narazıdırlar. Neçə gündür bizim efirə müraciətlər edir qazilər? Yəni, çox dəhşətli bir vəziyyət. Niyə belə olmalı? İlqar bəy, mən sizə çox təşəkkür edirəm. Təxminən bir dəqiqəli əgər fikriniz varsa sizə eşidək. Sonra biz canlı yayımızı bitirək. İzləyicilərimizdən çox xahiş edirəm ki, verilişimizi bəyənsinlər, paylaşsınlar. Verilişimizin qonağı Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynlidir. İlqar bəy, buyurun. Mən Rüfət bəy, çox təşəkkür edirəm bugünkü bizim müzakirələrimizə görə, dəvətinizə görə. Mən, bax, bu sadaladığımız problemlər var. Hansız ki, biz illər boyu arzulanmışıq ki, Azərbaycanda bir sosial cəmiyyət qurulsun. Azərbaycan bir sosial dövlət modelini keçid eləsin və təbii ki, bunun qarşısını alan bir neçə əsas önəmli bir mesajlarımızı verdik ki, ölkədə hələ də böyük bir dağıdıcı korrupsiya aparatı hökm sürməkdədir. Belə deyək ki, yerbazlıq, qohumbazlıq prinsipi ilə dövlət hakimiyyət strukturlarının zəbt olunması və insanların bilik, savad və bacarıqlarına görə deyil, məhz bu prinsiplər əsasında dövlət hakimiyyət orqanlarını idarə etmə sistemlərinə cəlb olunmasının yaratdığı fəsadlar var ortada. Eyni zamanda bir məsələni də xüsusən biz altını cızaraq vurguladıq ki, bu məsələlərə son qoyulmalıdır. Azərbaycanda liberal demokratik cəmiyyətin, eyni zamanda insan hüquqi azadlıqlarının qorulduğu, sosial imkanların, sosial təminatların qurulduğu bir cəmiyyətin yaradılmasına ehtiyac var. Azərbaycanda azad və ədalətli seçkilər əsasında formalaşmış dövlət hakimiyyət orqanlarının, Milli Məclisin formalaşmasına ehtiyac var. Bu sosial bir sifarişdir. Mən düşünürəm ki, məhz gərəkirsə qısa bir müddətdə ölkədə konstitusiya islahatlarına gedilməlidir, ölkədə ciddi dəyişikliklərə start verilməlidir, siyasi iradə qoyulmalıdır və 44 günlük müharibə dönəmində bizim əldə etdiyimiz həmin o milli birlik ortaya qoyulmalıdır. Çox təşəkkürlər İlqar bəy. Əzizləyicilər, daha bir canlı yayımızın sonuna gəlib çatdıq. Bugün İlqar Hüseynli ilə bərabər olduq. Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri. Sağ olun İlqar bəy, sağ olun əzizləyicilər. Canlı yayımımız sona çatır. Sağ olun, var olun, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.